Ağza xalanın paketini geri götürdüyümə görə minlərlə gözə görünməz qəhrəmanlar bizi tənqid etdiniz, bizi hətta təhqir etdiniz. Biz heç də bundan narahat deyilik, çünki özünə ümumiyyətcə hörmət edən şəxsiyyət heç vaxtı kimisə tanımadığı halda, bilmədiyi halda təhqir etməz. Hər bir insanın səhvi ola bilər. Hər bir insanın səhvinə görə də təhqir edən kəs özü təhqirə layiqdir. Mən səhv edə bilərəm, tabi o səhvi siz edə bilərsiniz. Biz səhvlərə görə insanı təhqir etməməliyik. Onda belə çıxır ki, hər birinizin evinizdə, hər birinizin övladınızın səhvi olur. Belə çıxır ki, məni təhqir edənlər öz övladlarını da təhqir edir, əgər səhvə görə. Sizin övladlarınızla, sizin özünüzlə mənim hansı fərqim var? Sizi də, hər birimizi Allah yaradır da. Biz yaranmışlar səhv edə bilərik. Amma biz yaranmışların səhvinə görə təhqir edənlər onu göstərir ki, sizin həyat tərziniz budur. Əgər sizin evinizdə qeyd etdiyim kimi yaxınlarınız, doğmalarınız bir səhv edirsə, siz ona o səhvinə görə təhqir edirsiniz. Unutmayın ki, biz ananı bir də getdik, ziyarət etdik və bundan sonra da edəcəyik və buna qədər də etmişik. Zaten bu bizim işimizdir. Amma biz Elşən Mustafayev olaraq hər gün Ağza xala kimi anaları sevincinə, anaların gözəl gününə şahid olduq. Nəysə, Allah sizləri qorusun. Təvəzzini versin. Allah peşman eləməsin. Başlarına Amin, amin. Onların da bayramını təbrik edirik. Allah minəvəzin versin. Göndərənin də, səbəbkarın da. Teşekkür ederim. Allah minəvəzin versin. Hoşluq yiyəsi Allah muradına çatsın. Allah köməyində olsun. Allah göndərənə də, səbəbkara da dəyməsin. Allah köməklər olsun. Teşekkür ederim. Sağ olsun ki, Azərbaycan belə qeyrətli oğlanlar var, bacıları var, anaları var. Allah bax bu bayram günü min əvəzlərini versin. Allah bu qardaşın da kömək olsun. Bu da səbəbkardır. Bu olmasa bizim
Bize kim verer de Allah o bir kardeşlerin de kömək olsun. Allah min əvəzi versin. Ver dedikçe versin. Sağ olsunlar. Təşəkkür edirəm əzizim. Allah köməyiniz olsun. Allah canınızı sağ eləsin. Amin. Neynim necəliyim hər hamınız Allah demeyin. Çox sağ olun. Üstünüzə Allah Taala yar olsun ki siz bizi yaddan heç vaxt çıxartmırsınız. Allah başınızdan pulu qızılı elə axıtsın ki neynim necəliyim demeyin. Sağ olun, Sağ can var versin. olun. Ölənlərinizə rəhmət. Allah kömək. Allah'ın salamı, Peygamberin duası, Kur'an'ın nuru, Mekke'nin sevgisi, ezanın sesi, Kur'an'ın səbri qoy her zaman sizinle olsun. Azerbaycan'da ve Azerbaycan'dan kenarda yaşayan ne kadar soydaşlarımız varsa, bugünkü günde bu qabar əlli, yornuq qollu ana bacıları yadlarına salıb, başta Elşən müəllim olmaq şərtilə bütün səbəbkarlara Allah kömək olsun. Allah ruzilərin bol eləsin, canların sağ eləsin. Amin. Təşəkkür edirəm anam. Allah sizi var eləsin. Qeyrətli qardaşlara değməsin. Sağ olun. Başından tövsün. Allah başından tövsün. Səbəbkardır, sənsən səbəbkar. İnşallah yaxınlarda Yevlaxlı qardaşımız da qurbanı var, o da kəsiləcək. Allah qəbul etsin. Allah qəbul eləsin. Allah sizə dəyməsin. Buyurun, zəhmət olmasa gəlin. Hə, 3 dənə qoy bu xanımlar getsin, analar. Götürən getsin maşında zəhmət olmasa. Allah başınızdan Amin. Amin. Geniş bir bak. Yine sağ olun ki bizi sevindirirsiniz. Allah da sizi sevsin. Sağ olun, qazanız alın. Var olun. Allah sizin de Allah şöhrənizdir. Halal xoşunuz olsun. Əziyyət çəkirsiniz, zəhmət çəkirsiniz. Hə, bir dənə çörəyə xahiş edirəm, yerə qoymayın. Mümkün qədər. Çörək, sağ olun anam. Şirin ağızla halal xoşunuz olsun.